Sağlamlığına qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə televiziyasının efirində. Tibb xəbərlərinin vaxtıdır, studiyada Günel İbadovadır. Xəbərlərin baş sponsoru hər zaman olduğu kimi Baku City Hospitaldır. Keçid edək xəbərlərimizə. Onkoloji xəstəliklərə mübarizədə duzun möcüzəvi təsiri araşdırılıb. Friedrich Schiller adına universitetin professoru Kristina Zelinski son elmi işində adi duzla maraqlı nəticələr alıb. Məlum olub ki, tibbdə xlorid natri kimi qeyd olunan duz immun sistemini möhkəmləndirir. Onkoloji xəstəliklərə mübarizədə əsas T killer hüceyrələr rol oynayır. Bəzi ağ qan hüceyrələri şiş hüceyrələrini tanıyıb onları məhv edə bilir. Yeni terapiyada pasiyentin öz immun hüceyrələri qan plazmasını alınır, laboratoriyada çoxaldılır və yenidən xəstəyə köçürülür. Şişlərin özündə də yüksək natri konsentrasiyası var. Məsələn, süd bəzi şişlərində natri konsentrasiyası çoxdur. Ona görə də bu pasiyentlər daha uzun müddət yaşayır. Elmi işlər sübut edib ki, natri digər T hüceyrələrini də aktivləşdirir. Eksperiment siçanlar üzərində aparılıb və onlara duzla işlənmiş T hüceyrələr köçürülüb. Nəticədə onlarda metabolik proseslər yüksəlib. Amerika Mpox-dan, yəni meymun çiçəyindən qorumaq üçün əhalinin su çiçəyi əleyhinə vaksinlə peyvəndlənməsinə başlayır. Amerika Birləşmiş Ştatları meymun çiçəyindən qorunmaq üçün su çiçəyi vaksinindən istifadə edəcək. Su çiçəyi xəstəliyinə qarşı peyvənd meymun xəstəliyinin qarşısının alınmasında istifadə üçün təsdiqlənib. Bu qərarı Amerika Birləşmiş Ştatları Qida və Dərman İdarəsi qəbul edib. Görünür, Birləşmiş Ştatlar Mpox virusu olan mümkün infeksiyanın yayılması təhlükəsini ciddi qəbul edib. Amerika Birləşmiş Ştatları Qida və Dərman İdarəsi bu infeksiyanın qarşısını almaq üçün klassik vaksin peyvəndini təsdiqləyib. İnfeksiyanın yerində patogenlər çoxalır, ləkələr əmələ gəlir, qolda ağrı, yüksək qızdırma və s. kimi hallar baş verir deyə biologiya elmləri doktoru George Mason Universitetinin professoru Anca Baranova bildirib. O qeyd edib ki, Konqoda və qonşu ölkələrdə mövcud epidemiya virusun patogen variantından qaynaqlanır və 500-dən çox ölüm halı qeydə alınıb. Dünyaya övlad gətirmək qadın üçün ən həlledici məqamlardan biridir. Doğumdan sonra həyat heç vaxt əvvəlki kimi olmur. Amma doğum prosesi qeysəriyyə əməliyyatı ilə olmalıdır yoxsa təbii yolla? Bu sualın cavabını bir çox xanımlar elmi araşdırmalara və yaxud da güvəndikləri həkimlərə sual verməklə nəticələnir. Amma məsələ burasındadır ki, Azərbaycanda son illər ərzində qeysəriyyə əməliyyatlarının sayı 30% artıb. Həkimlər bunu daha çox maliyyə əldə etmək üçün eləyirlər, yoxsa həqiqətən xanımların təbii doğumu çətinləşib? Bu sualın cavabını süjetdə biləcəksiniz. Cərrahi müdaxilə doğum zamanı çətin, patoloji çətinliklər zamanı nadirən icra edilirdi. Lakin hazırda dünyada və ölkəmizdə bir çox xanımlar təbii doğumun ağrılarını səbəb göstərib, övladlarını dünyaya gətirmək üçün keysəriyyə əməliyyatını seçir. Həkimlər isə daha çox qazanc gətirən əməliyyata etməkdə imtina eləmir. Hazırda Azərbaycanda xanımların 3-də 1-i keysəriyyə əməliyyatı ilə doğum edir. Ötən il 121 min doğuşun 35%-dən çoxu keysəriyyə əməliyyatı ilə həyata keçirilib. Dünyada bu göstərici 20%-dir. 35% isə qeysəriyyə əməliyyatlarının optimal nisbətini təxminən 10-15% qiymətləndirən Ümumdünya Səhiyyə Təşkilatı tövsiyələrindən 2 dəfə çoxdur. Bundan əlavə təşkilatın mütəxəssisləri xanımları təbii doğuşun faydalı olduğu haqqında məlumatlandırmağa və ehtiyac olmayan əməliyyatlardan imtina etməyə çağırır. Qeyd edək ki, Azərbaycanda bir çox insanlar bu qədər qeysəriyyə əməliyyatını etmələri onunla əlaqədardır ki, onların fikrincə çox vaxt həkimlər daha çox maliyyə gəliri üçün ehtiyac olmayanda belə əməliyyatla doğuşa üstünlüyü verir. Tibb ərazi bölmələrini idarə etmə birliyi isə bu rəyin yanlış olduğunu bildirir. Qurum qeysəriyyə əməliyyatının sırf tibbi səbəblərə və qanunvericiliyə uyğun olaraq keçirildiyini bildirir. Qeysəriyyə əməliyyatının tibbi əsasları müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilir. Belə bir əməliyyatın qanunsuz aparılmasında təqsirli olan şəxslər inzibati məsuliyyət daşıyır deyə təbib bildirib. Şəkər xəstələri yenidən alimləri və həkimləri iki qütbə ayırıb. Məsələ burasındadır ki, yeni təklif olunan üsulla bir qism razılaşır, bir qism isə o qədər də bu üsulun tərəfdarı deyil. Baxaq görək, siz izlədikdən sonra yeni üsulu öz üzərinizdə sınamaq istəyəcəksinizmi? Əlbəttə, söhbət diabet xəstələrindən gedir.
4300-dən çox xəstənin meta-analiz nəticələri göstərib ki, həftədə bir dəfə qəbul edilən tirzepatid qan şəkərini, çəkini və ürək damarla bağlı riski gündəlik insulindən daha effektiv şəkildə azaldır və ikinci tip diabet üçün innovativ müalicə alternativi ola bilər. International Journal of Obesity jurnalında dərc edilən son araşdırmada məlumatlar 4 onlayn elmi bazadan, PubMed, Scopus, Web of Science and Google Scholar-dan alınıb. Tədqiqat 4339 xəstənin məlumatları əsasında aparılıb. Nəticələr göstərib ki, tirzepatid insulin əlavəsi ilə müqayisədə normal göstəriciləri daha qısa müddətdə bərpa edir. Preparatın tədqiq edildiyi bütün araşdırmalar digər farmakoloji müdaxilələri üstələyib. Bu nəticələr göstərir ki, tirzepatid ikinci tip diabetli xəstələr üçün təkmilləşdirilmiş klinik müdaxilə kimi insulin terapiyasını effektiv şəkildə əvəz edə bilər deyə tədqiqatçılar məqalədə bildirir. Yeddi gün susanda insan bədənində nələr baş verir? İnsan daha kamil olur, emosiyaları daha dərindən anlayır, yaddaşı təzələnir, yoxsa tamamilə əksinə, daha aqressiv, emosiyalarını yaşaya bilməyən, hamıdan təcrid olunmuş bir fərdə çevrilir. İstənilən halda alimlər 7 gün susmağın çox olduğunu, heç olmasa gün ərzində bir neçə saat sakit qalmağın isə əsəblər üçün xeyirli olduğunu deyir. 7 gün sussaq nə olar? Psixoloq bizə sükut qızıldırın doğru olub-olmadığını açıqlayıb. Adi həyatda biz vərdiş etmişik ki, problemləri söhbətlə, sözlə həll etmək, emosiyaları və fikirləri dilə gətirmək lazımdır. Ancaq iddia olunur ki, bəzən susmaq həyat və münasibətlərin qurulması üçün çox daha faydalı olur. Mütəxəssislərin fikrincə susmaq zehni sakitləşdirir, bədənin enerjisini artırır, özünü dərk etmə prosesi aktivləşir, yeni ideyalar yaranır. İnsan özünə və həyata başqa baxış bucağından görməyi öyrənir. Rusiyalı psixoloq Margarita Proşina deyir ki, sükut praktikası beynin müxtəlif strukturlarının aktivləşdirərək daha uzun müddət diqqət cəmləməyə kömək edir. Beynin məntiqi, təfəkkürü və planlaşdırma üçün cavabdeh olan sahələri aktivləşir. Bir düşüncədən digərinə keçmək, eyni zamanda bir neçə şey haqqında düşünmə qabiliyyəti yaxşılaşır. Böyük miqdarda məlumatı uzun müddət yadda saxlamaq olur. Qoxu və dad hissi yaxşılaşır, insan öz emosiyalarını daha yaxşı idarə edir və stresə daha sakit reaksiya verir. Ən əsası isə 7 gün susmağın alkoqol kimi zərərli vərdişlə mübarizədə faydalı təsiri sübut edilib. Həftə içi çalışan insanlar təbii ki, rahat və uzun müddət yuxularını ala bilmirlər. Nəticədə isə əsəblərdə kifayət qədər gərginlik yaranır. Lakin həftə sonumuz var və həftə sonu dincəlmək dedikdə ən çox yatmağı nəzərdə almaq lazımdır. Çünki yuxu insan əsəblərindən ziyadə həm də ürək-damar sisteminə həddindən artıq xeyirmiş. Baxaq. Həftə sonları yatmaq ürək xəstəliyi riskini 20% azalda bilər. Yeni araşdırma həftə sonu yatmağın yuxu çatışmazlığı ilə əlaqəli riskləri azaltmağa kömək edə biləcəyini aşkar edib. Avropa Kardiologiya Cəmiyyətinin iclasında təqdim edilən nəticələrə görə həftə sonları yatan insanlar ürək-damar xəstəlikləri riskini 20% azalda bilər. Tədqiqatda İngiltərədəki Böyük Britaniya Biobank bazasında təxminən 91 min insanın məlumatlarından istifadə edilib və həftə sonu yuxusuzluğu ürək xəstəliyi riskinə təsir edib etmədiyini qiymətləndirilib. Araşdırmaya görə həftə sonları ən çox təzminatlı yuxu keçirdiklərini bildirən iştirakçılar, həftə sonları yuxunu bərpa edənlər etməyənlərə nisbətən ürək-damar xəstəliklərinə tutulma riski 20% azdır. Amerika Birləşmiş Ştatları xəstəliklərə nəzarət və qarşısının alınması mərkəzlərinin məlumatına görə hər gecə 7 saatdan az yatan böyüklər ürək xəstəliyi, infarkt və insult kimi ürək-damar xəstəlikləri riski altındadır. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib xəbərləri bizdən izləyin. Eyni zamanda maraqlı tip xəbərləri üçün sağlamolun.az saytına daxil olmağı unutmayın. Xatırladım ki, xəbərlərin baş sponsoru Baku City Hospitaldır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.